Videonu izləyən hər kəsdən videonu bəyənib kanala abunə olmağı xahiş edirik. Hərəsini xoş gəltdik. Beynəlxalq Qızıl Xaç Komitəsinin rəsmisi bildirib, itkin şəxslər meyd qalıqlarının 75 faizi azad olunan ərazilərdədir. Bizdə olan məlumata əsasən itkin düşmüş şəxslərin meyd qalıqlarının 75 faizi məst azad olunan ərazilərdədir. Beynəlxalq Qızıl Xaç Komitəsini itkin düşmüş şəxslərlə əlaqədə proqramının rəhbəri Samir Hacı Mustabiş qurumunun media nümayəndələri üçün keçirdiyi brifinqdə deyib. Tərəfimizdən artıbda olan məzarlıq yerləri barədə adiyatı qurumlara məlumat verilib. Ümummilikdə 400-dən çox mümkün dəfn yeri müəyyən edilməkdə. Onlardan 23-ü yüksək dəqiqlikli, 64-ü -də orta və 320-si aşağı dəqiqlikli yerlər kimi təsnif edilib. Qeyd edək ki, 2022-ci ilin sonuna dək itkin düşmüş şəxslərin ailələrindən 10800 bioloji referans nümunəsi toplanıb və adiətən üzrə təqdim olunub. Bir digər xəbərimiz Vaqif Xaçlariyanın məhkəməsində dəhşət doğuran ifadələr, qızları diri-diri yandırırdılar. Azərbaycanlara qarşı soyqurumu və digər ağır cinayətlərlə ittiham olunaraq bir gün hakim qarşısına çıxarılan Vaqif Xaçlariyanın məhkəməsində Eldar Rəfəqoğlu Salmanov çəkmiş şəxsin nümayəndəsi kimi çıxış edib. Eldar Salmanov Vaqif Haşdaryanın Azərbaycanlara qarşı qətliamlarda iştirak etdiyini təsdiqləyib. İçərədən çıxalı gülləliyirdilər, qızları içəridə ahnalə içində yandırırdılar, deyə şahid Vaqif Haşdaryanın dəhşətli cinayətləri haqqında danışarkən bildirir. Növbəti xəbərimiz: Prizdən növbəti 3 il ərzində Fizuli rayonuna köçürləcək sakinlərin sayını açıqladı. Fizuli indi tamamilə yenidən qurulur. Yenə burada olarkən bir neçə önəmli obyektin təməlini qoydu. İki kəndin uşaq bağçasının, idman kompleksinin, yeni yaşayış məhəllələrinin, izvadi mərkəzinin təməli qoyuldu. Azərtaç xəbər verir ki, bu sözləri prezident İlham Əliyev oktyobrun 17-sində Füzuli şəhəri günündə Füzuli şəhərinə köçmüş sakinlər və rayon iqtisadiyyatının nümayəndələri ilə görüşündə söyləyib. Yeni ayılar kəstiksə burada yaşayanların sayı da təbii ki, artacaq. Mənə dünən məlumat verildi ki, 800-dən çox insan artıq yerləşib. İlin sonuna qədər burada təqribən 2000-ə yaxın insan yaşayacaq. Böyük qaydış proqramlarımızın birinci mərhələsinin sonunda 2026-cı ilin sonunda 22000 insan Füzuli rayonunda yaşayacaq, deyə dövlətimizin başçısı vurğulayıb. Bir digər xəbərimiz, Azərbaycan-Türkiyə birgə təhliki keçiriləcək 3 istiqamətdə açıqlandı. Azərbaycanda keçiriləcək Türkiyə Respublikasının yaradılmasının 100-cü il dövründə həsr olunan bilgic taktiki təlimə cəlb edilən qardaş ölkənin silahlı qüvələrinin bir, bir qrup hərbi qoluqsu və aviasiya vasitələri Bakıya gəlib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, bilgic taktiki təlimin 23-25 oktyabr tarixlərində Bakı şəhəri, Naxtəvan müxtəlif respublikası və azad edilmiş ərazilərimizlə daxil olmaqla Bir neçə istiqamətdə keçirilməsi planlaşdırılır. Növbəti xəbərimiz Nikol Paşinyan Ermənistan ilin sonuna qədər Azərbaycanla sülh müqaviləsi imzalamağa hazırdır. 2023-cü ilin sonuna qədər Ermənistanla Azərbaycan arasında sülh və münasibətlərin normalaşdırılması haqqında sazişin imzalanması mümkündür. Ermənistan mediasının məlumatına görə, bu ölkənin baş naziri Niko Paşinyan Avropa Parlamentinin iclasında çıxışa zamanı deyib. Onun sözlərinə görə Ermənistan həmçinin öz ərazisində Azərbaycanlıların və Azərbaycan yüksəkliyinin təhlükəsizliyini təmin etməyə hazırdır. Növbəti xəbərimiz Səfərbərlik Xidmətinin hərbi qulluqçularının maaşında dəyişiklik edilib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin hərbi qulluqçularının aylıq vəzifə maaşlarının məbləğlərində dəyişiklik edilib. Bu barədə Baş nazir Əli Əsadov qərar imzalayıb. Dəyişikliklə Azərbaycan Respublikası Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin hərbi qulluqçularının aylıq vəzifə maaşlarının məbləğlərində dəyişiklik təsdiq edilib. Lakin məhv olduğu üçün əlavələrin məbləğləri açıqlanmayır. Qərar əsasən Maliyyə Nazirliyi səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin hərbi qulluqçularının aylıq vəzifə tarif maaşlarının məbləğlərində olan dəyişikliklə əlaqədar tələb olunan vəsaitin ödənilməsi məqsədi ilə müvafiq tədbirlərin həyata keçirilməsini təmin etməlidir. Sonuncu xəbərimiz Rusiyadan 10 Azərbaycan vətəndaşı ölkəyə gətirilib. Azərbaycan Respublikasının hökuməti tərəfindən görülmüş mərhələləri və Koordinasiyalı tədbirlər nəticəsində 17 oktyabr 2023-cü il tarixində Suriya Ərəb Respublikasında ərazisində yerləşən düşərgələrdə saxlanan 9 nəfər uşaq və 1 nəfər qadın olmaqla 10 nəfər Azərbaycan Respublikası vətəndaşının ölkəmizə repeldasiya həyatı keçirilib. Xarici İşlər Nazirliyindən Berlin xəbərinə görə repeldasiya olunmuş uşaqlardan 4 nəfəri hər iki valideynini itirdiyi məlumdur. Pəncüstə ilk növbədə repatriantların yəni şəxsiyyətli və Azərbaycan Respublikası vətəndaşlığından məsuliyyətli müəyyən edilir və sonradan Türkiyə Respublikası ərazisində keçidinə nail olunub. İraq və Suriyadan Azərbaycan vətəndaşları repatriasiyasına məlum olan müvafiq dövlət qurumlarının nümayəndələri Türkiyə Respublikasına ezam edilərək repatriyantların ilkin tibbi və psixoloji müayinəsinin həyata keçirilməsini təmin ediblər. Azərbaycan Respublikasının Türkiyə Respublikasındakı səfirlik tərəfindən müvafiq əlaqələndirmə işi aparılmaqla vətəndaşlarımızın Azərbaycan Respublikasına qayıdış şəhadətnamələri və uçuş biletləri ilə təmin edilir. 17 oktyabr 2023-cü ildə nümayəndə heyətinin müşayiəti ilə qeyd olunan vətəndaşların ölkəmizə repatriasiyası həyata keçirilir. Repatriantların sosial reabilitasiyası və cəmiyyətə reinteqrasiyası istiqamətlə müvafiq tədbirlərin həyata keçirilməsi nəzərdə tutulur. Azərbaycan Respublikasının və hökuməti tərəfindən xarici ölkələrin ərazisində silahlı münaqişəsinin qurbanına çevrilmiş Azərbaycan Respublikası vətəndaşlarının repatriasiyası üçün zəruri tədbirlərin görülməsi davam etdiriləcək.